Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Her birinize minnettarım bizi izlediğiniz için. Səni axtarıram verilişinin ötən gün baş tutan buraxılışında maraqlı anlar yaşanıb. Axşam az xəbər verir ki, övladının qəyyumluğu üçün proqrama müraciət edən ana verilişin aparıcısı Xoşqədəm Hidayət qızının ayaqlarına qapanaraq onları öpüb. Daha sonra ana ilə qaynatası arasında gərginlik yaranıb. Bu zaman onların mikrofonu söndürülüb. Daha sonra veriliş reklamlara ayrılıb. Həmin görüntüləri buradan izləyə bilərsiniz.